Milli Məclisin 2018-ci il yaz sessiyasının qanunvericiliyi işləri planı üzrə yüksək səviyyədə hazırlanıb. Demək olar ki, parlamentin əksər komitələrində müzakirə edilən qanun layihələri yaz sessiyasının qanunvericiliyi işləri planına daxil edilib. Publikas xəbər verir ki, bunu Milli Məclisdə çıxış zamanı deputat Elmira Axundova deyib. Deputat bildirib ki, yaz sessiyasının qanunvericiliyi işləri planına təklifi var. Xırdalan və Abşeranda kənd təsərrüfatı kateqoriyasına aid torpaqlarda uzun illərdir ki, fərdi evlər inşa edilib. Burada insanlar illərdir ki, yaşayır, övladlarına xeyir işlər edir, vəfat edənlər olur. Eyni zamanda burada ev inşası qanunsuz olsa da, fərdi evlər kommunal və rabitə xidmətlərindən istifadə edir, vergi ödəyirlər. Bu evlərin çoxuna bələdiyyə və icra hakimiyyəti sənədlər verib. Ancaq bu torpaqlar kənd təsərrüfatı təyinatlı olduğuna görə evlərə çıxarış əldə edə bilmirlər. Məncə bu torpaqların təyinatı dəyişdirilsə və yaşayış torpaqları kimi qeydə alınsa yaxşı olardı. Çünki bu artıq sosial problem halına gəlib. Minlərlə insan uzun illərdir ki, qanunsuz olsa da burada yaşayırlar. Hesab edirəm ki, torpaq məcəlləsinə və müvafiq qanunda dəyişiklik edilməsinə yaz sessiyası dövründə baxılmalıdır. Yox, əgər bu məsələ Nazirlər Kabinetinin səlahiyyətindədirsə, onlar buna diqqət etməlidirlər. Statın sonu.